Добро пожаловать! Рад вас приветствовать в Азербайджане. Надеюсь, что заседание Совета глав спецслужб стран СНГ пройдет успешно в духе сотрудничества, взаимодействия. Вы знаете, между нашей страной и странами, которые вы представляете, сложились очень дружественные, добрые отношения. Мы встречаемся регулярно на уровне глав государств, совершаем взаимные визиты, решаем многие важные вопросы и способствуем тому, что на постсоветском пространстве существует высокий уровень взаимодействия и взаимной поддержки. По истечении 20 лет после распада Советского Союза одним из главных достижений, думаю, наших стран является то, что мы сумели сохранить и укрепить отношения между нашими народами и нашими странами. МДБ çərçivəsində keçirilən müxtəlif görüşlərin, tədbirlərin ölkələr arasında əməkdaşlığın genişlənməsi üçün yaxşı perspektivlər yaratdığını qeyd edən prezident İlham Əliyev humanitar sahədə də əlaqələrin möhkəmləndiyini vurğuladı. Dövlət başçısı buna misal olaraq bu yaxınlarda Bakıda MDB ölkələrinin də iştirakı ilə keçirilən birinci beynəlxalq humanitar forumun bütün dünyada böyük maraq doğurduğunu diqqətə çatdırdı. Prezident İlham Əliyev MDB ölkələri arasında iqtisadi əlaqələrə və xüsusi xidmət orqanlarının əməkdaşlığına da toxundu. O liniyi ekonomik struktur развиваются связи. Что касается Азербайджана, у нас странами СНГ идет рост товарооборота, взаимных инвестиций. И мы довольны тем, как складываются в экономическом сфере отношения. По линии правоохранительных органов, также в нашем регионе на двустороннем уровне и многостороннем осуществляем эффективное сотрудничество в сфере охраны границ, борьбы с преступностью, ну и, конечно же, по линии спецслужб, по линии борьбы с самыми большими угрозами. Biz hamımız maraqlıyıq ki, ölkələrimizdə sülh, əminamanlıq, inkişaf hökm sürsün. Bizim qarşımızda vətəndaşlarımızın həyat səviyyəsini, rifahını daha da yaxşılaşdırmaq kimi böyük vəzifələr durur, deyən Prezident İlham Əliyev bütün bu məqsədlərə əngəl olan terrorizm və ekstremizmə qarşı birgə mübarizənin əhəmiyyətini qeyd etdi. Dövlət başçısı bu baxımdan xüsusi xidmət orqanlarının üzərinə düşən vəzifələrdən danışdı. Prezident İlham Əliyev, MDB-yə üzv ölkələrin təhlükəsizlik və xüsusi xidmət orqanları rəhbərləri şurasının Bakıda keçirilən 31-ci iclasının işinə uğurlar arzuladı. Я уверен, что заседание Совета пройдет успешно. Все задачи, которые на повестке дня вы обсудите. Также думаю, что и эти два дня в Баку еще больше сблизят вас, создадут еще лучшие условия для совместной работы. Еще раз приветствую вам, желаю Совету успеха.